Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün biz sizinlə bir neçə dənə cədvəl sualının izahına baxacağıq. Ümumiyyətlə, müəllimlərimiz cədvəlləri qarışdırır. Bu səbəbdən istədim ki, bugün sizinlə bir neçə cədvəl sualının izahına baxaq. Cədvəlimizin birincisində deyilir ki, situasiya əsasən verilmiş doğru olanları seçin. Yəni, uyğunluğu istəyir bizdən. Doğruda doğru, yanlışda yanlışı. Baxaq gəlin variantlarımıza. Aha, burada üzr istəyirəm. Bu sualın əslində şərti var. Sualın şərtinə baxaq sonra. Sualın şərtində deyilir ki, müəllim şagirdlərə müstəqil işləmələri üçün tapşırıq verir. Müstəqil işləmələri üçün tapşırıq verir və nə zaman köməyə ehtiyac duyarlarsa, onunla əlaqə saxlamaqlarını tapşırır. Dərsdən sonra şagirdlər özlərinə uyğun qrup yaradıb tapşırıq üzərində işləyirlər. Sualımızın şərti belədir. Müstəqil iş verilir, nə vaxt ehtiyac duysalar müəllimdən kömək ala bilərlər və dərsdən sonra da özlərinə uyğun qrup yaradıb tapşırıq üzərində işləyirlər. Sualımıza gəlin, baxaq. Deməli, cədvəlimizə. Burada deyilir ki, bir də şagirdlər sinxron tədrisə cəlb olunduqları üçün müəllim daimi olaraq şagirdlərə müəllimlə əlaqə saxlamalı olduqlarını bildirdi. Bu variant yanlışdır. Ona görə yanlışdır ki, bayaqki situasiyada müstəqil işləmək üçün şagirdlərə tapşırıq verilirdi. Və lazım olarsa müəllimə müraciət eləmək tapşırılırdı. Baxın, lazım olarsa o deməkdir ki, davamlı bir əks əlaqə yoxdur. Sinxron dərs odur ki, müəllimlə şagird eyni ortamda olur. Şagird başa düşmədiyi bir şey anidən müəllimdən soruşa bilir. Rəylər, yəni şagirdlərə vaxtında verilir, tez bir zamanda. Ona görə də bu sinxron deyil, asinxron tədrisdir. İki düzdür. Şagirdləri müstəqil işləməyə cəlb etməklə müəllim asinxron tədrisi həyata keçirdir. Asinxron tədrisdir, çünki onlara müstəqil iş verir. Onlar özləri gedib işləyəcəklər, hazırlayacaqlar, sonra gətirib təqdimat edəcəklər. Bu halda iki doğrudur. Yanlışın altında yanlışı axtaracaq. Tapşırığın icrası şagirdlərdə əməkdaşlıq bacarığının inkişafına əsaslanır. Orada nə var idi müəllimlər? Orada qrup işi var idi. Deməli, əməkdaşlıq da var. Eyni zamanda tapşırığı icra etmək üçün şagirdlərdən yüksək motivasiya tələb olunur. Əgər müstəqil iş verilibsə onlara, müstəqil, deməli, onların özlərindən motivasiya tələb olunur. Asinxron tədrisin ən özəlliklərindən biri də budur. Şagirdin özünün motivasiyalı olması. Deməli, 3 doğrudur. Bizə yanlışın altında doğru, lazım deyil. Cədvəlimizin qaydası necə idi? Doğrunun altında doğru, yanlışın altında yanlış seçin. Uyğunluq deyir də, doğrunu istəyir bizdən, uyğunluğu. Ona görə 3'ü silirik. Bizə yanlışın altında yanlış lazımdır. O da yəqin ki 4 olacaq. Oxuyaq 4 görə niyə yanlışdır? Müstəqil işləmə şagirdlərdə elmi savadlılıq kompetensiyasının yüksək olmasına əsaslanır. Ümumiyyətlə, elmi savadlılıq kompetensiyası nədir? Hər hansı bir mövzu ilə bağlı, fənlə bağlı, məsələn, tarixdə, riyaziyyatda, kimyada fərqi yoxdur. Yəni, istənilən bir fəndə araşdırma apara bilər şagird, mövzuları qarşılaşdıra bilər və s. Yəni, elmi bir iş üzərində çalışacaq. Burada isə şagirdlər müstəqil bir iş icra edirlər. Orada elmi savadlılığın mütləq yüksək olmasından çox emosional zəkanın üstünlüyü lazımdır. Çünki qrup işidir. Özünü idarə etmə lazımdır, motivasiya lazımdır, empatiya lazımdır, liderlik bacarığı lazımdır, qrup işi gedir. Təşkilatçılıq, idarəçilik və s. Bu da biraz arası sahibkarlıq kompetensiyasına, riyazi elmi savadlığa və s. dayana bilər. Bu səbəbdən E bəndi yanlışdır. 4 yanlışdır daha doğrusu. Cavabımız doğruda 2, yanlışda 4 olacaq. Yəni C bəndi. Növbəti sualımıza da gəlin baxaq. Sınaq 5-də birinci sual. Bu bizim situasiya tipli test bankıdır. Bu kitabda yalnız situasiyalardan ibarət sınaqlar öz əksini tapıb qarışıq sınaqlar, 1000-dən çox test var bu sualda. Alıb yararlana bilərsiniz. Uyğunsuzluğu deyir müəyyənləşdirin. Uyğunsuzluq doğruda yanlış, yanlışda doğrunu seçməkdir. Baxaq birinci variantımıza. Şagirdin müşahidə yolu ilə əldə etdiyi informasiyanı necə emal etməsi, onda rasional təfəkkürlərin nə dərəcədə inkişaf etdiyini müəyyənləşdirməyə imkan verir. Əlbəttə ki, məlum məsələ, müşahidə yolu ilə əldə etdiyimi necə təqdim edirəm, bu mənim rasional zəkamla bağlıdır.
Rasional, yəni məntiqi. Bu halda deməli, bir doğrudursa gəlin biri silək. Uyğunsuzluq deyəndə necə götürürük cədvəldə? Doğrunun altında yanlış, yanlışın altında doğru. Yəni bizə bu sütundan yanlış lazımdır. Bu sütundan isə doğru lazımdır. Uyğunsuz. Yəni deyir yanlışsan doğrunun altında nə işin var? Uyğunsuzsan. Doğrusan yanlışın altında nə işin var? Yəni düzün, səhvin yanında bir şey yoxdur. Bu cədvəl bizə onu öyrədir ki, düzün altında, səhv də səhvin altında olmalıdır. Sən düzsənsə nə işin var səhvin yanında? Səhvsənsə nə işin var düzün yanında? Ged özünə uyğun insanlarla birlikdə həyatını sür getsin. 2-də deyir ki, şagirdlərdə öyrənməyə yönəlik düşüncə tərzinin formalaşdırılması sinifdə yaradıcı mühitin yaranması ilə nəticələnir ki, bu da təhsil alanlarda 20-ci əsr bacarıqlarının formalaşmasına şərait yaradır. Nə gözəl fikirdir. Necə sadə və anlaşılır şəkildə yazılıb, düzdürmü? Bu da doğrudur. Doğru olduğu üçün bunu da silirik. 1-2 silindisi avtomatik cavabımız 3-lə 4 qalır, yəni C bəndi. Niyə götürdük biz bunları? Çünki bunlar ikisi də doğrudur. Burada yanlış fikir yoxdur, indi oxuyacağım. Əgər yanlış yoxdursa, deməli uyğunsuzdur. Sən doğrusan, nə işin var yanlışın altında? Ona görə də 3-lə 4 olacaq. Gəlin baxaq. Şagirdin problemin həllinə necə yanaşmasından asılı olaraq, onda yaradıcı təfəkkürün formalaşıb, formalaşmaması haqqında fikir yürütmək olar. Bəli, baxıram bu şagird problemi yeni yollarla mı həll edir, yoxsa əlində olan yollarla mı həll edir? Buna əsasən düşünürəm ki, yəqin ki, yeni yol axtarırsa yaradıcılıq var, axtarmırsa yoxdur. Deməli, düzdür. 3 götürürük. 4. Şagirdin hər hansı bir məsələ ilə bağlı sual verməsi əsasən onun informasiyanın nə dərəcədə anladığını, məsələyə necə yanaşdığını müəyyənləşdirməyə kömək edir. Bəli, informasiyanın şagirdin suala bir məsələyə necə yanaşması, sual verməsi onun informasiyanı necə qavraması ilə bağlıdır. Başa düşübsə, məsələn, başa düşdüyü ilə bağlı bir fikir yürüdə bilər. Düşməyibsə, sual verib başa düşmədiyini aydınlaşdıra bilər və s. Bu da doğrudur. 1 də düzdür, 2 də düzdür, 3 də düzdür, 4 də düzdür. Yanlış fikir yoxdur. Bu halda yanlışın altdakı doğruları götürürük. Çünki uyğunsuzluq istəyirdi. Uyğunluq desə cavabımız nə olardı? Bunu da siz yazarsınız. Baxın, uyğunluq desəydi bu sualda cavabımız nə olardı? Sadə bir sual verdim sizə. Cavablandırarsınız. Kanalımıza abunə olmağı unutmayın müəllimlər. İmtahanlara qədər biz sizə dəstək olacağıq. Baxın, MİQ-in də sertifikasiya artıq bitdi. MİQ-in də imtahanlarına qədər, test mərhələsinə qədər sizinləyik. Eyni ilə də müsahibə mərhələsi üçün də davamlı videolar paylaşacağım sizin üçün. Müsahibə çox maraqlı bir mərhələdir. Hazırlıqlarımız həm sertifikasiya, həm MİQ müsahibəsi üzrə də olacaq. Uğurlar arzu edirəm hər birinizə. Növbəti videolarda görüşənədək.